Ağcabədidə yerləşən Qarabağ Atçılıq Kompleksində yeni nəsil cins Qarabağ atlarının yetişdirilməsinə həsr olunan tədbir keçirilir. Qarabağ atlarının cıdıra hazırlıq prosesi nümayiş olunur. Bununla bağlı daha ətraflı məlumatı bizimlə canlı bağlantıda olan əməkdaşımız Şöhrət Eyvazovdan eşidəcəyik. Salam Şöhrət, buyurun, söz sizdədir. Salam, salam əziz tamaşaçılar. Biz hal-hazırda Ağcabədidə yerləşən Qarabağ Atçılıq Kompleksindəyik. Bu kompleks 2018-ci ildə istifadəyə verilib və mən hal-hazırda bu mindiyim atın ləqəbi Seycahdır. Burada 300-dən çox belə at saxlanılır. Hər biri cıdıra hazırlanır. Eləcə də onların daxili və xarici bazarda satışı da nəzərdə tutulur. Bunun üçün onların bütün pasportlaşması da aparılıbdır. Bildirmək istəyirəm ki, işğala qədər Ağdam Atçılıq Savqozu Eyvazxanbəyli kəndində yerləşirdi və yaxın gələcəkdə orada da əsil köhnə yerində əsil atçılıq zavodunun tikintisi də nəzərdə tutulur. Buranın iqlimi nisbətən uyğun gəldiyinə görə müxtəlif yerlərdə aparılsa da demək elə işğaldan bir müddət sonra uzun müddətdir ki, burada atlar saxlanılır. Hələlik bu qədər, maraqlı reportajımız olacaq, bizimlə qalın. Təşəkkür edirik Şöhrət ətraflı məlumat üçün. Biz